Hər vaxtınız xeyir, dəyərli seyircilər. Həmişə olduğu kimi bugün yenə bir üç məsələyə toxunasıyam. Bilirsiniz, mən məişət adamı deyiləm. Bu toyda nə hadisə baş verib, necə olub, məsələm toxunmaq istəmirəm. Sözsüz ki, bu bir həftədə artıq bu məsələ gündəmi alıb. Mən bu məsələyə başlamışdan qabaq, yəni fikirlərimə başlamışdan öncə istəyərdim ki, həmişə olduğu kimi mən bəzən fəlsəfədən, bəzən tarixdən, bəzən ədəbiyyatdan misalları gətirirəm. Bugün də istəyərdim bir Victor Hugo'dan başlayayım. Victor Hugo'nun Səfirlər əsərində belə bir yer var. Qanun şeşikçisi Javert, üzr istəyirəm. Javert Sena çayına baxır körpüdən və fikirləşir ki, mən neyniyim? Jean Valjean bunu ölümdən xilas eləyib. Bu qanun keşikçisidir. Həmin o Jean Valjandır ki, bu uzun illərdir bunu axtarırdı və nəhayət Jean Valjanı tapır, Jean Valjan bunu xilas eləyir ölümdən, çiynini alıb aparır. İndi bu Jean Valjanın yerini bilir Javert və fikirləşir ki, mən Javert'i gedib təhvil verməliyəm polis idarəsinə. Əgər polis idarəsinə mən təhvil versəm, bəs mənim vicdanım, o mən ölümdən xilas eləyib. Yox, əgər təhvil verməsəm, gizlətsəm bunu, o zaman mən qanunu pozmuş oluram. Mən neyniyim? Təxminən 2 saatə qədər baxır Sena çayına, axırda 3-cü yol götürür. İntihar eləyim. Nə qanundan keçə bilmir, nə vicdanından keçə bilmir. 3-cü yol götürür. Özünü atır, öldürür. Victor Hugo bunu qələmə alır. Bu sözsüz ki, necə deyirlər, Fransa inqilabının, böyük Fransa inqilabının təsiri altında yazılmış bir əsərdir və Victor Hugo da gördüyünü yazıb. İndi fikir verin. Bizdə də eyni situasiya baş verir. Mən əvvəl qayıdım bir toy məsələsində, ondan sonra dediklərimə təkan verəsəyəm. Bu toy olur və Səyavuş Noruz sözsüz qanunu pozur. Əvvəlcə deyir ki, fikir verin, daha doğrusu 20 gün əvvəl, bu hadisədən 20 gün əvvəl, bəlkə də bir ay əvvəl deyirdi ki, qanunu pozanlar iki qat artıq cərimələnməlidirlər, cəzalanmalıdırlar, cərimələnməlidirlər. Qanunu pozub, cəzalanmalıdır. Bunu təkrarlayır, təkrar. Mən də bunun cavabını verdim. Dedim, əvvəl sən örgən, cəza nədir? Cərmə nədir? Qayda nədir? Qanun nədir? Allah elə hadisələri gətirdi ki, bütün hadisələr öz başına gəldi. Və bu dedi ki, əvvəlcə dedi ki, mən düz eləmişəm. Fikir verirsiniz, düz. Yaxşıysan, düz eləmişəm. Mən sual verirəm, əgər bunu başqa bir adam desiydi ki, mən düz eləmişəm, o nə gözləyirdi? Sözsüz ki, iki qat artıq cərimə, sonra cibindən bunu tank tapardılar, BTR tapardılar, qırıcı təyyarə tapardılar və bu adam sonra polisə müqavimət göstərərdi və gedərdi bir 3-4 il yatardı. Hansı ki, bu Səyavuş Noruzdan mən mənivət cəhətdən aşağı adam tanımıram Respublikada, bunun başına gəlməzdi bir hadisələr. Səyavuş Noruz dedi ki, əvvəl dedi, əcəb eləmişəm, yaxşı eləmişəm, düz iş görmüşəm. Eyni vaxtda, bir başda fikir verin, 5-6 fikir saxlamaq, bir-birini inkar edən fikir saxlamaq, bundan deyirlər anormallıq. Əvvəl dedi ki, yaxşı eləmişəm, bu bir. Sonra dedi ki, mən kişiyəm, şərəfim var, axsaqqaldır, məni çağırıb getməliyəm. Bu da iki. Artıq birinci fikrindən biraz inkar elədi. Dedi, axsaqqaldır, məni çağırıb getməliyəm, mən kişiyəm, şərəfim var, yəni kişilik qürurum var. Bu da iki. Üçüncüsü deyir ki, töhmət veriblər buna, deyir, töhmət də, adam töhmət alar da. Artıq tam başqa fikir deyir. Bu üç, sonra dördüncü fikir deyir ki, məni aldadıblar. Belə adamlar bizim içimizdə çoxdur, təsəvvürlisi həddən artıq çoxdur. Bunlar hamısı eyni fikirdədir, hamısı bu cürdür. Mən heç şübhə eləmirəm ki, sabah hakimiyyət dəyişikliyi olarsa, deyərlər ki, biz çoxdan səni gözləyirdik, ay təzə gələn adam. Onu da ətərini öpərlər. Necə ki, başqa misal gətirim. Bir deputat var, 80-dən çox yaşı var bəlkə də. Eldar Mahmudov KQB-də nazir olanda, mən hamısını KQB deyirəm. Bu deyirdi ki, atası akademik idi. Baxın, od kökü üstə bitər. Oğul da belə KQB-də nazir idi. Atası da akademikdi. Üstünə ötü 5-6 ay, bu dedi ki, Eldar Mahmudov vurdular. Bu dedi ki, oddan kül törər. Necə də gözəl folkloru bilir. Oddan kül törər.
Sonra Vasif Talıbov Naxçıvanda bu atasının hekayəni uçurdandan sonra dedi ki, əlbəttə bunlar belə olmalıdırlar. Bir ilin içində 3 dənə fikir dəyişdi. Bu bizim deputatlarımızla. Fikir verin. Hindi Səyavuş Noruz da bunu deyir. Abel Məhərrəmov isə əvvəl TOS deyir. TOS'da deyir ki, biz nəsiyik ki, biz xırda adamlarıq Azərbaycanın bütün uğurlarının uğurlarına siz qədəm qoymuşsunuz. Ramiz Mehdiyev. Yaxşı, buna cavab olaraq da bundan əvvəl Səyavuş Noruz deyir ki, bilirsiniz, mən sənətimdən bağlı sözə fikir vermək, sözü tərcümə eləmək. Sonra bu Səyavuş Noruz yazmışdı ki, mən ulu öndərimiz, ümumili liderimiz Heydər Əliyevin sadiq adamam və onun davamçısı olan çox hörmətli, möhtərəm cənab prezident İlham Əliyevin sadiqəm. Yəni, belə bir söz deyir. Əgər sən sadiqsənsə, Abel Məhərrəmov bu sözü deyən, TOS deyəndə, mikrofonu bunun əlinə alıb deyirdin ki, sən düz demirsən, bütün bu uğurlarımıza hamısına qədəm qoyub bizim prezidentimiz. Niyə bunu demədin sən? Çatmadı cəsarətin. Sən bunu deməliydin, əgər sadiqsənsə, həqiqətən, özün dediyin kimi. Yox, sən sadiqliyin vəzifədə olana qədərdir. Bunları vaxtını yerində oturtmaq lazım idi. Necə ki, bunlar bir il qabaq. Mən ilk dəfə bunlar haqqında mən çıxış eləyəndə demişdim ki, araq çaxır aldırı eləmişdilər bunlar. İspaniyadan gələndə İspaniya aparmışdılar. O zaman Səyavuş Noruzla Abel Məhərrəmov içib nə iş görmüş, uzaq atmışdılar Respublikamızın. Bu, o zaman mən çıxış eləmişdim digər kanallarda. Ya bu kanalda deyəsən, səhv eləmirəmsə. Bu sözü mən demişdim. O zaman bunları heç kim yol yerində oturtmadı. Və həmin bu Abel Məhərrəmov idi ki, demiş ki, mən BDU-nun rektoruyam, BDU balaca məsələ deyil. Bir hay qaldırsam, minlərlə tələbə gələr. Bu nə ilə nəticələndi? O oldu ki, Abel Məhərrəmov rektorluqdan çıxdı, oldu kafedra müdürü, oğlunun rütbəsi var idi, elçi, bir pillə qalxdı, oldu səfir. Təsəvvürün atası aşağı düşdü, bir pillə, oğlu bir pillə qalxdı. Yəni, balans uyğun gəlmək, oğluna vermişdilər elçi rütbəsi. Bu işdən sonra bunu oğluna verdilər səfir rütbəsi. Fikir verirsiniz? Və bunlar, mən dediyim ki, fikrimdən, mən necə dedilər, qaçmıram, eyni adamlardırlar. Lazım gələrsə bir-birinə ələ verərlər. Bunu mən baxanda yadına bir hadisə düşdü. Bu olmuşdu 1923-cü ildə. Türkiyə Osmanlının axırıncı, necə deyərlər, sultanı idi, ya xilafət idi, ya Vahidəddin idi, ya Əbdüləziz idi. Səhv edəmsə Əbdüləzizin vaxtında idi. Burada bir, deməli, baş vəzir var idi, Rauf bəy. Atatürk Rauf bəy çağırır yanına baş vəzir idi. Sonra mən sultanlığı devrəsiyəm. Bu cəhd ayağa durur, deyir ki, mən sultana sadiqəm. Mən razı olmaram ki, sən bunu devrəsən. Atatürk deyir ki, artıq mən başqa yolum yoxdur. Ya bu ölməli yaman, çünki mən artıq söz demişəm. Dedim, əyləş, sən mən başa düşmədin. Sultana devirən günü mən sənə eləyəsiyəm baş nazir. Bu oturur, deyir ki, onda sultan ayaqlarından asılmalıdır. Təsəvvə edirsiniz, bu sözü bu deyir. Eyni kökdən idi. Deməli, bu, buna getdi. Deməli, Abel Məhərrəmov TOS deyəndə bunun əlindən almalıydı mikrofon, bu sözü deməliydi. Əgər sən sadiqsənsə, sadiqliyi axıra qədər nümayiş elətdirməliydin. Məsələ çoxdan qutarmışdı. Bitmişdi məsələ. Sadəcə olaraq, Ramiz Mehdiyev məsələni uzatdı. Bunlara cavab yazdı, ertəsi gün bir cavabı da yazdı, hədələdi, neynədi. Mən bu adamı müdrik bir adam bilirdim, yaşına görə, ağlına görə yox. Sonra məlum oldu ki, müdrikü də yoxdur bu. Yaş özünü göstərir. 83-84 yaşı var bu adamın. Bu sakit qalsaydı, məsələ sakitinə ötüşə də bilərdi. Heç məsələ qalxmazdı da. Sən başladın hədələməyə. Təsəvvür edirsiniz, bir yığında adamın adını çəkdin. Bununla sən nə demək istəyirdin? Sən demək istəyirdin ki, yəni sizin hər birinizin mən gizli işlərini bilirəm. Ayın Ramiz Mehdiyev, bəs sən bilmirsən ki, bəlkə bunlarda sənin bəzi gizli işlərindən xəbərləri var. Bilirsiniz, kim nə edirsə öz başına gəlir. Mən yenə bir məsələ demək istəyirəm, ad çəkməyəcəyəm. O toy məsələ ki, oldu toy məsələsi, bunun ilk nəvəsinin toyu. Ramiz Mehdiyevlə Ramil Yusupov 18 il bundan qabaq eyni bir ssenari cızmışlar bir hörmətli adamdan ötürü. Onun da nəvəsinin toyunu, səhərçi günü bunu oxşar bir hadisə cəhd elədilər. Amma baş tutmadı. Səhər saat 10-da elədilər, saat 12-də 1-də qutardı məsələ. Amma sənin məsələn getdi.
Uzanasıdır. Çünki özün uzatdın məsələni. Məsələni böyütdün sən. Sonra bu Səyavuş Noruz bir söz deyir. Deyir ki, mən bilirəm onu kim çəkib həmin o kameraya. Mən özüm Əfqanistanda fikir verin, sözə fikir verin. Naçalnik kontrrazvedkanın sədri olmuşam. Rəis olmuşam, özür istəyirəm. Naçalnik kontrrazvedkanın rəisi olmuşam. Bu sözü xahiş edirəm tərcümə eləsin. Naçalnik kontrrazvedka rəisi nə deməkdir? Naçalniki bildik. Rəis də bunun tərcüməsidir. Ərəb kəlməsidir. Rəis sözündəndir. Bu nə təri oldu sən? Həm bunun oldusa, həm bu desən, bu necə olur? Və bu bir, ikincisi kontrrazvedkada, razvedkada işləyən adam, demirəm əks kəşfiyyatda hələ söhbət gəlir razvedkadan. Ən aşağı rütbə olmalıdı mayor. Ən aşağısı. Sən hardan vaxt tapdın bütün bu iki dənə şkola məktəb var da, biri Lvovda, biri Xarkovda. Bunu örgədən, razvedka məktəbi. Sən harda vaxt tapdın bunu oxudun və getdin Əfqanistana və həmən ölkədə, bir də xahiş edirəm, o ölkədə işlənən dilin adı nədir, onu dinləm. Və burada işləyən adam, razvedkada işləyən adam, kəşfiyyatda yəni, o qədər səlis bilməlidir ki, yerli dillik, yerli cəmatdan ayrılmasın. Və bir də rus dilini səlis bilməlidir ki, bütün məlumatları çatdırmalıdır. Baş kəşfiyyat idarəsinə. O zaman da onun rəisi Salmanov idi. Əfqanistanda. Sən bu iki dənə dili elə səlis bilməlisən ki, üçüncü adam olmaq şərtindən sən bütün məlumatları çatdırasan. Mən bilən qədər sən rus dilini zəif bilirsən. Mayetvaya. Artıq bilmirsən. Və Əfqanistanda işlənən dilin adını da bilmirsən. Əgər bilirsənsə, mən səni çağırım debata. Gəl mənlə söhbət edək, həmin o dildə. Üç kəlmədirsə, mən inanıram ki, olmuşsan orada. Yalan demək olmaz. Yalana görə sən cavab verə bilərsən. Əfqanlar cəmiyyəti var. Yazarlar biabır olarsan dünyada. Dünyada hər yılda Azərbaycan, onsa biabır olmuşsan. Naçalnik kontrrazvedka. Bu nə deməkdir? Danışanda fikir vermək lazımdır. Elə bilməyin ki, sizdən başqa bilən yoxdur bunları. Heç nə bilmirsən sən. Sən hər ağzı açanda gülünc obyekt olursan. Mən dəfələrlə mən demişəm bunu. İkincisi, sənin həyat yoldaşın, ambusmandın. Və qayda-qanunu pozanları cərimələmək yox, intizama davam dəvət eləyir. Özü də hüquqşünasdır. Sən deyirsən, sən də hüquqşünasdan. Sən hüquqşünas təhsilini... Ola bilər ki, diplomun var sənin, amma hüquqdan xəbərin yoxdur sənin. Sənin birinci sənətin, səhv verilməmsə, aldığın təhsil idmandır. İdmanda nə təhsil verirsə, məlum məsələdir. Sən də deyirsən, həyat yoldaşın ambusmandır və qayda-qanunu pozanları intizama dəvət eləyir. Birinci, sizi dəvət etmək lazım intizama. Hətta yalan deyirsən ki, hamımızın ağzında maska var idi, məsafə də gözlənilirdi. Nə məsafə gözlənilirdi? Hansı məsafə gözlənilirdi? Ofisiantların ağzında var idi maska. Hər birinizi iç-içə oturmuşdur. 220 adam var idi həm məclisdə. Bəs o niyə gözləyirsən? Birinci növbədə sən deputatlığından, sən deyirsən, mən kişiyəm, şərəfim var, sən imtina eləməlisən mandatından. İkinci də sənin yoldaşın çıxmalıdır vəzifəsindən, ambusman vəzifəsindən. Onun ixtiyarı yoxdur davam eləməyə. Keçirəm Türk məsələsinə. Bilirsiniz, Türk qoşunları gəldi Azərbaycana. Biz hamımız sevindik. Hətta hamımız təbrik edirdik bir-birimizi. Elə təbrik edirdik bir-birimizi ki, elə bil ki, ağ günə çıxmışlar, xoşbəxt deyirik biz. Az müddətdən sonra Türk qoşunu getdi. Daha doğrusu, Türkün buradan gedəndə tozu yatmamış Rusun gəmisi gəldi. Və biz də bunu qarşıladıq. Təsəvvürün bir şadənlıq var idi bizdə, bir sevinc var idi bizdə, süni sevinc idi sözsüz ki. Bir atlanıb düşürdü ki, bu həmən Rus gəmisi limana yanalanda, bu həmən o limandı ki, 90-cı il yanvar ayının 20-sində bütün bizim gəmilər nalə çəkirdilər. Fəxan çıxırış. Ağlaşma var idi ki, Rus qoşunları gəldi, bizi qırdı. Və həmin o liman idi. Rus qoşunları gəldilər. Gəmi gəldi. Və biz də bunun qarşısına çıxartdıq milli paltarda. Necə deyərlər, bir oğlan, bir qız, nə bilim, bunun qabağında atlanırdıq, düşürdü, xoşbəxtdim, Rus gəlib. Təsəvvür eləyiniz özləm, bir məsələni deyim sizə. Bir nəfər də çıxardı bula, Rus kapitanıdır. Heyvərə boyda. Boyu 2 metr yarım idi, 3 metr nə idi? Adam boyda demək olmazdı buna. Bu bir sinə boyda idi. 19-u oktyabrda bizi döyməyə gətirmişdilər. Bu onlar boyda bir adam gəldi. Yəni Rus boyla nə demək istəyir? Mən mənəm ha. Sən mənimki sənə. Hara buraxıram səni? Və təsəvvür edin, bunların da üzündə bir
təbəssüm var idi bu rus əskəri, rus matroslarını, mayraqlardır, matroslardır, kimdir. Gəlb özü əllə də görüşəndə, ucaboy adam əl verəndə bir qədər əyilməlidir. Bunu əyilmək yoxdur. Şax durmuşdu, bizimkilər də bunun üzə baxıb gülmüşdülər, hırıldaya-hırıldaya əl verirdilər buna. Bilirsiniz, mən bu çox istəyərdim sizdən, tamaşaçılardan, bu, mən qaydasam bu məsələyə. Vaxtınız olsa bir 26 Bakı komissarları filminə baxardınız siz. Bu kino çoxdan çəkilib, 66-67-ci ildə çəkilib, o zaman balaca uşaq idim. Bu filmə baxın, onda görərsiniz ki, eyni gün, eyni halı necə təkrarlanır. Çünki parlamentə qoymuşdular o zaman erməni pərəstlər, necə ki bugün bizim içimizdə olan erməni pərəstlər, rus pərəstlər və erməni pərəstlər deyirlər ki, qoy rus ordusu gəlsin. Üzr istəyirəm, rus ordusu gəlsin, erməni pərəstlər. Azərbaycan pərəstlər, türk pərəstlər, qoy türk gəlsin. Sözsüz ki, bu, necə deyirlər, erməni pərəstlər qələbə qazandılar. Rusun gəmisi gəldi. Və yadına bir hadisə düşdü. Bunu xahiş edirəm. Ki, filmə baxın, sonra mən, bu mən dediklərimi analiz eləyərsiniz. Belə bir yazıcı var idi, mən yadınıza gəlir, yoxsa yox. İsa Hüseynov. Sonra oldu İsa Muğanna. Biz onunla Hüsaziyev küçəsində, yazıçılar binasında qonşuyduq. Bizi bir divar ayırırdı. O ayrı blokda, biz ayrı blokda yaşayırdıq. Gündən bir gün bu zəng yedi bizə, dedi, atama dedi ki, Bəxtiyar, gəlmək istəyirəm sizə. Atam da buyur, gəl. Gəldi, dedi ki, bəs bir dünənlərim, axşam mənə zəng eləmişdi, Samoylov, belə aktyor var. Şamiyan rolunda çəkilib. O mənə zəng elədi, dedi ki, mən sənin telefonu almışam Əjdər İbrahimovdan. O rejissor idi. O filmi mənə verəndə ki, mən Şamiyan rolunda çəkilim, mən də məzuniyyətə gedirdim. Dedim, götürürəm, senarını oxuyuram. Həm senarını oxudum, həm tarix oxudum. Gördüm ki, Şamiyan Azərbaycan xalqının bir nömrəli düşmənidir. Siz bundan film, senari yazmışsınız. Əjdər dedi ki, mən rejissoram. Senarist İsa Hüseynovdur. Sonra zəngiri buna, dedi ki, mən maraqlandım, sən bu senari yazmışsan. Sənin xəbərin yoxdur ki, Şamiyan sizin başınıza nə oyun gətirib. İndi siz buna film çəkirsiniz. Mən nə var? Mən aktor adamam. Pul mağlasıyam çəkildiyimə görə. Amma siz gör kimi çəkirsiniz. Dedi, mən yerə girmədim, böyük şeydir. Mən Şamiyandan senari yazmışım, film çəkmişim. Təsəvvür edin, bu boyda bir yarbırçılıq olar. Həmən filmə baxsanız görərsiniz ki, İngilis gəmisi gəlir və bütün erməni pərəstlər, rus pərəstlər, daha doğrusu, üzr istəyirəm, İngilis pərəstlər, ermənilər əl çalırlar. Və birdən türk gəlir. Dərhaldır. Türk pərəstlər Türkiyə meyli göstərirlər. Eyni hadisə baş verir bizə bugündən tarixdə. Biz Rusun qabağında, Rusu görəndə əyilirik, sabir demişkən. Bir Rusu görəndə oluruq xarı yanında. Çünki nəçiyik biz, quzu keçiyik biz. Biz nə zaman görəsəm Rusun bəlasından qutarasıyıq. Təsəvvür edin ki, Rus məktəbləri baş alıb gedir. Hara gedirsə, Rusla danışıq işləri. Mən bir söz deyirəm, siz ayrı söz deyirsiniz. Mən baxıram şəhərlərə, deyirlər ki, sən oxuduğun kitablar hamısı Rus dilindədir. Qardaş, mən deyirəm ki, rus dilini nəinki bilmək ki, öyrənmə vacibdir, bu dili bilməliyik biz. Bunu Seyid Əzim Şirvani hətta o vaxt demişdi ki, bilməsək dil əlacımız yoxdur. Rus dilini hamımız bilməliyik, vacibdir, şərtdir. Amma Azərbaycan dilinin hesabına yox. Azərbaycan dilini biz ilk Azərbaycan dilini bilmək, Azərbaycan tarixini, Azərbaycan ədəbiyyatını, Azərbaycan mədəniyyətini. İndi fikir verin, Baltikanın ölkələrdə Rus məktəbləri yoxdur. Çox xoşbəxt yaşayırlar. Rahat yaşayırlar. Ermənistanda Rus məktəbi yoxdur. Gürcüstanda Rus məktəbi yoxdur. Təsəvvür edin, Rus məktəbləri yoxdur. Xoşbəxt yaşayırlar bunlar. Biz amma Rusdan əl çəkmirik. Az qala bir də gəlsələr oxuyasıyıq. Ey mənim Rus qardaşım, ey mehriban Rus bacım. Bunu deyəsəyik biz. Əgər yadınızda varsa, ötən çıxışlarımda mən demişdim ki, üç millət haqqında danışmışdım. Demişdim ki, erməni, baxarsınız ötən çıxışda, amma erməni, deməli, farslaşmış, üzr istəyirəm, erməni xristiyanlaşmış, farsdır, fars islamlaşmış, yahudidir. Bunu mən demişəm. Sizə baxdım, gördüm, bu nəzər diqqətini cəlb eləyib, baxmışsınız. Çox şəhərlərə baxmışsınız, çox oxumuşsunuz bu barədə. İndi mən ikinci danışıram rus dili haqqında. Rus milləti nə millətdir? Rus kimdən əmələ gəlib və nədir? Bu, hibrid bir xalqdır. Buna kökü yoxdur. Bu, iki millətin törəməsindən əmələ gəlib. Birincisi Manqol, ikincisi Yahudi. Fikir verin bunların gözlərinə, bunların gözləri çəkincəndir. Pülüngdür gözləri bunların.
Hele Putin'den tutmuş, ne bileyim Yeltsin'e Yeltsin tutmuş, Lenin'e kadar ele gelir bunlar. Bunlar iki milletin töremesinden emele gelenlerdiler. Ama adeta adam dünyaya gelenler kimdense neyse götürür. Bunlar tersine götürürler. Adeta bunlar Mongol'dan dövüşkenliği götürmeliydiler. Rus Yahudi'den ağlı götürmeliydiler. Bunlar əksini götürürler. Mongol'dan götürürler bunlar savadı, ağlı. Ben Mongol hakkında bir söz demirəm. Yahudi'den dövüşkenliği. Yahudi dövüşken millet değil. Heç vaxt olmayıb dövüşken. Arxası var diye ona göre qələbə çaldı bu Ərəb ölkələr üzərində. Ona göre qələbə çaldı. Amma necə deyirlər, Yahudi'den dövüşkənliyi götürüb, səhv götürüb, Mongoldan ağlı götürüb. Ona göre həmişə bu vəziyyətdə qalasıdır. Öz ərazisinin genişliyinə göre bu qələbə qazanır. Rus yadında qalsın, bizim bir nömrəli düşmənimizdir. Heç vaxt Rusdan bizə xeyir gəlməyib. Mən demirəm düşmənçilik davam etdirək, yox. Amma Rusun qabağında belə əyilməyək, yadınızda qalsın. Bütün Rusiya, başlı bütün, bəlkə də mən bu hadisələrdən belə eşidəndə çox belə qəzəbləndim. Bütün Rusiya başlı bütünlü qurban olsun bir türkün əskərinin atlandırnağına. Türk türkdür, Rus rusdur. Yadınızda qalsın bu. İndi mən qayıdıram, bayaq bir söz dedim. Mən həmişə şərhlərə baxıram, bir söz deyirlər. Deyirlər ki, nəyə görə siz bunu vaxtında demirdiniz. Mən də yoruldum deməkdən savadınız yoxdur, mən neyim. Mən bunu sizə görə gətirməmişim. Sadəcə olaraq bir həftə qabağı arxivimi araşdırırdım. Arxivdən bəzi sənədləri tapdım mən. İstərdim, mən bunu sizə göstərim. Deyirlər ki, vəzifədən çıxandan sonra. Mən vəzifədən çıxmamışam. Baxın, bayaq demişəm, səfirlərimizin çoxu Azərbaycan vətəndaşı deyil. Bunu demişəm mən 2 iyun 2001-ci ildə. Bunu yazmışam. Bundan əvvəl 1988-ci ildə mən yazmışdım, o zaman Şəhər Partiya Komitəsində işləyirdim, rayon kuratoruydum, Baksovetin kuratoruydum. Dilimiz qeyrətimizdir. Bu yazılıb, bunlar kirlər. Sən siz yəqin savadınız varsa oxuyarsınız. Yoxsa onun günahkarı mən deyirəm. Bu da yazıb 88-ci ilin sentyabr ayında, 22 sentyabrda. Buna görə mən partiya töhməti aldım. Sonra bax, demişəm ki, bu saat bizə lazımdır ki, yuxarı vəzifədə oturanlar millətçi olsunlar. Bu, latın dilində yazdım. Mən bunu yazan vaxtın artıq komitədə işləyirdim, sədr mavin idim. Genə əhəmiyyət vermədim, sözümü dedim. Bəzilərindən fərqli olaraq. Mən vəzifədə onlara sözümü demişəm. Bu da yazılıb 2004-cü ildə. Bu da bu. Sonra üstümə düşəndən sonra, mən də ola bilsin tarixləri, yenə də öz fikrimdə qalıram. Bu da yazılıb 2001-ci il 4 sentyabrda. Yenə də öz fikrimdə qalıram. Bu da bu. Mən bunu yazandan sonra, hamını tənqid edəndən sonra bu bir nəfər, hansı ki siyasətdən başqa nədən desəniz başa çıxır. Zahid Oruz. Mən yazmış ki, xaricdəki diplomatları qarılamaq kimi lazımdır. Bu da yazılıb 19 iyun 2001-ci ildə. Hələ əlimə düşən 4-5-ni mən gətirdim. Həmişə mən demişəm, hər ildə mən demişəm. Sadəcə olaraq sizin savadınız yoxdur ki, oxuyasınız. Mən dilim qatılan dillərdən deyil. Mən demişəm, yenə fikrimdə qalıram. Birisi, mən bu arxivimdə mənim təxminən bir 300 kilograma qədər sənəd var. Nəyə görə mən bu çəkinlə deyirəm bunlara? Ona görə o qədər belə lazımsız sənədlər var ki, nə qədər ki, bugün deyib, sabah deyiklər, inkar edilənlər var, mən bu sənədləri saxlayasıyam. Həmişə bunlar məndə qalasıdır, bu sənədlər. Çünki mən, məndən sonra heç mi lazım olmayasıdır bunlar. Sadəcə olaraq mən bir məsələni demək istəyirəm ki, mən hər dövrdə sözümü demişəm. Təsəvvür edin ki, biz Rusus adını çəkə bilmirik biz. Deyə bilmirik ki, Rus bizim başımıza nə oyun gətirib, onu deyə bilmirik. Təsəvvür edin ki, mən səfər işləyirəm. Bakıdan Ramiz Mehdiyevin imzası ilə məktub gəlir ki, 20 yanvarı keçirin. Sözsüz keçirmə şəhidlərimizin anın mərasimidir. 2 gündən sonra məktub gəlir. Rusun adını çəkməyin. Başla. Bunu çəkmərik. Mən çəkirdim, əhəmiyyət vermirdim. Sonra Xocalı gəlir. Rusun adını çəkməyin, bizi qırıblar. Kim qırıb? Rusun adını çəkməyin. Hər devirdə belə olub. Birisi bu nəyə döndü?
Bir dəfə mən dedim ki, bu müşavirim var idi. Dedim ki, sən səfir olmaq istəyirsən. Mən, necə deyərlər, bugünkü tədbiri sən apar. Xocalını sən aparacaqsan 20 yanvarıda. Bu çıxış eləyir, demir kim bizi qırıb. Elə deyir, bizi qırıblar, qırıblar. Bu, bilirsiniz nəyə oxşadı? Nəyə? Oxuyarsınız Məmməd Həsən əminin eşyəni itməkliyi. Bu, Məmməd Həsən əmin gəlir Rus pristavına şikayət eləməyə. Sözünü deyir, axıra qədər deyə bilmir. Çevriləndə birdən arxasına qoyur Xudayar bəy. Xudayar bəy deyir ki, Məmməd Həsən əmin məndən şikayətə gəlmirsən. Dedi, illah eldə adını vermədim. Nə deyirsə adını vermədim. Biz nə deyirsə Rusun adını vermirik. Amma bütün hamı Rusu deyir ki, Rusu lənətləyir. Hamı Rusdan qaçır. Belarusiyanı götürün. Rusun xeyrini də istəmirəm, şərini də istəmirəm. Nəysə, deyəcəklərim bu qədər.